Bir gün atəş uca dağların ardında suyu gördü. Baxdı, baxdı, sevdalandı onun dəli dalğalarına, qayalara hiddətlə çırpılışına, ürəyində olan o saf duruluğa və dedi: "Gəl sevdam ol, həyatıma məna qatan möcüzəm ol." Su isə atəşin gözlərində olan istiliyə tab gətirə bilmədi. Qapıldı ona. "Ürəyim sənə ərmağandır" dedi. Və atəş və su qucaqlaşdılar. Elə möhkəm, elə sıx ki, sanki heç vaxt ayrılmayacaqdılar. Amma amansız zaman keçdikcə su buxara, atəş isə külə çevrilməyə başladı. Ya özü yox olacaqdı, ya da eşqi. Su alnına yazılan taleyi də, ürəyinə yığılan kədəri də götürüb uzaqlara axdı, getdi. Atəş qəzəbləndi. Meşələr yandırdı. Diyar diyar suyu axtardı. Günlərlə, gecələrlə. Nəhayət bir gün onu tapdı. Baxdı suyun duru gözlərinə. Biraz hiddətli, biraz qəmli. Və nəhayət anladı. Eşq bəzən getməkdir. Amma getmək hər zaman itirmək deyil. Atəş sustu. Elə o gündən atəş sudan, su atəşdən qaçar oldu. Amma hələ də atəşin ürəyini su, suyun ürəyini isə yalnız atəş alır.